Hanım 81 santim. Hanım yaşını 81 santim sonra bilsin cemaat ne eziyetlerle evlerinden kalıblar avara. Elə sev alabildi, elə sev alabilmedi. Buyur. Ya balıklar, bir şeyi yalandan değiller. Onu dərkənar qoyub verəcək, bax indi ya şöbə müdürünə verəcək ya başqadır müavinə. Onlar nə vaxt onu icraçıya verib, icraçı da sizlə əlaqə saxlayacaq. Siz də icraçı ilə. Proseduru bilirik də. Yoxsa mən yox, deyir ki, sizin adınız Elyardır mənim adım. Məmmədov Elyar. Nazirlər kabinetinin böyük məsləhətçisi. Başa düşürsüz. Ay sağ. Problemdən xəbəri yoxdur. Yox, yox, yox. Mən özüm onlarla məktub oxudum. Mən məktublar göndərmişik. Özünüzü salmayın, dağıtmayın. Ay insanlar, bax bu günləri bizə bir xəbər gəlib. Milli Məclisdən xəbər gəlib bizə. Milli Məclisdən xəbər gəlib. Sahibə Qafarova bizim məktubumuza cavab göndərib. Demək, keçən dəfə biz Əmlak Komitəsinin qabağına yığışmaqda heç bir səhv eləməmişik. Çünki biz hər dəfə çıxışlarımızda toxunuruq Yasamal İcra Hakimiyyətinə, Maliyyə Nazirliyinə. Amma ən böyük qanunsuzluq olub Əmlak Komitəsində, İqtisadiyyat Nazirliyi yanında daşınmaz əmlakın dövlət reyestri xidmətində. Çünki bizim torpaqlarımızın, evlərimizin sənədləri hamısı oradan verilmişdir. Və hətta 572 salı Nazirlər Kabinetinin qərarında da yazılıb ki, bütün bu məsələlərlə bağlı Əmlak Komitəsində məşğul olmalıydı və bir də Ədliyyə Nazirliyi, Fikrət Məmmədov, çünki sizin hamınız qanunsuz, işığınız kesilib, suyunuz kesilib, polis gücünə evlərimizdən çıxarılmışsınız. Buna nəzarəti Fikrət Məmmədov cənabları eləməli idi Ədliyyə Nazirliyi. Onlar da bu qanunsuzluğa göz yumublar. Vətəndaşın evindən zorən çıxarılmaq üçün şərait yaradıblar. Bəli, burada pullar yeyilib. İqtisadiyyat Nazirliyi tərəfindən, İcra Hakimiyyəti tərəfindən, Maliyyə Nazirliyi tərəfindən, Ədliyyə Nazirliyi tərəfindən hamısı yığılıb. Bugünkü gün sahibə Qafarova bizim məktubu göndərib İqtisadiyyat Nazirliyinə. Çünki bizim torpaqla bağlı məsələlərimiz, həm də əmlakla bağlı məsələlərimiz orada həll olunmalıdır. Biz növbəti dəfə yığışmalıyıq İqtisadiyyat Nazirliyinin qarşısına və onlardan tələb eləməliyik ki, torpaqların dövlət ehtiyacları üçün alınarkən ilk növbədə Əmlak Komitəsi bizi çağırıb torpaqlarımıza sənəd verməli idi. O sənəd verildikdən sonra biz alqı-satqı eləməli idik. Ən böyük qanunsuzluq burada baş verib. Bu qurumlar, İcra Hakimiyyəti, Maliyyə Nazirliyi, Əmlak Komitəsi birləşiblər. Bizim torpağımıza yazılan pulları mənimsiyiblər. O pullar bizə yazılıb. Prezident hər Sovetski vətəndaşı üçün 5700-dən pul ayırıb və ona belə məlumat verilib ki,
əhalinin hər kvadratına 5700 pul verilib və cəmaat bugünkü gündə yenə də o puldan narazıdır, qudurublar, narazılıq edib və yenə də etiraz edirlər. Amma əslində sizə heç bir torpaq pulu verilməyib. Yəni torpaq pulu 2014-dən üzüb əri 15, 16, 17, 18 heç kimə verilməyib. Nəinki torpaq pulu, heç o 2014-də çıxan yazıqlara heç bir əlavə kompensasiyalarda nə 20% verilməyib, nə propiskaya görə pullar verilməyib. Heç bir şey verilməyib. 2018-ə, 14-də, yəni bunların 14-dən 17-yə qədər bunların heç birini verilməyib, şamil olunmayıb. 2018 güya ki nəsə aldı, o da qəpik quruş aldı. Onu da yenə də məmurlar mənimsədilər. Yəni sizə yazdılar 500 manat verdilər, əlvizə faktiki 100 manat, 120 manat. Burada da yeyinti faktları oldu. Yəni 2014-dən bugünkü gün 2021-ci ilə qədər bu insanların bütün hüquqları pozuldu. Həm mülkiyyət hüquqları pozuldu, həm zorən evlərindən çıxarıldı və bütün qurumlar buna göz yumdu. Ədliyyə Nazirliyi göz yumdu, Əmlak Komitəsi göz yumdu. Bugün hər bir şeyi atırlar Azər Ekspert MMC-nin üstündən. Çünki doğrudan da bunların işi çətinə düşəndə Cavanşir Yusifov deyir ki, mənlik deyil. Azər Ekspert nə qiymət veribsə, ona uyğun mən sizin pullarınızı verib çıxartmışam. Yasamal İcra Hakimiyyəti də deyir ki, mənlik deyil, maliyyənin təyin elədiyi Azər Ekspert bizə verib, o qiyməti, biz də o qiyməti təqdim eləmişik. Daşınmaz əmlakın dövlət reyestri xidməti birinci növbədə ərazidəki bazar qiymətini təqdim eləməliydi. Onlar bunu etməyiblər, o bazar qiymətini təqdim etməyiblər. İkincisi, onların əsasnaməsində yazılıb ki, Daşınmaz əmlakın dövlət reyestri xidməti ilk növbədə Azər Ekspert MMC şirkətinin verdiyi bazar qiymətinə nəzarət etməliydi. O qiyməti tənzimləməliydi ki, doğrudan da burada qiymət nədir və ona uyğun pul verilsin. Bütün bunları onlar gözləyiblər və şərait yaradıblar ki, kobud surətdə bu qanunlar pozulsun, mənimsəmə faktları olsun və cəmaatın dədə-baba mülklərindən çıxardaraq, 100 illik dədə-baba kültlərinə, vəhşicəsinə çıxardaraq, polis gücünə, zor gücünə, əqdi müqavilənin etibarsız sayılmasıdır, mən hər dəfə deyirəm ki, yəni biz bugünkü gün məhkəmlərə kütləvi surətdə müraciət etsək, bu əqdi müqavilənin etibarsız sayılmasıdır ki, qarşı tərəf bizi pis niyyətlə, ağır şəraitə salaraq, ağır şəkildə o alqı satqı müqaviləsini imzalamağa məcbur edib. Burada insanlar var ki, onların evləri hətta yandırılıb, partladılıb. Bəli, traktoru, ekskavatoru evlərə gəlib diriyib, cəmaatı hədə qorxu gələrək çıxardıblar evlərindən. Çıxış eləyin sizdə. Çıxış eləyin, çıxış eləyin. Ver mənə, mən danışam. Biz yerli cəmaat. Qulaq asın, yoldaş İlham Əliyev, bizim səsimizə səs verin. Biz yazıq insanlar, sovetski insanları niyə bu qədər əziyyət verirsin, nəyə görə? Mən gedib Binəqədidə almışam, mənim uşaqlarımın ikisi də qalıb kvadrat. 13 nəfəri mənim 125 kvadratımı, 84 kvadrat verdi mənə. Onun da yarısını kəsdi, 800-dən yarısını da verdi, 1500-dən. Mən əlimə pul ala bilmədim. Kompensasiya dediniz, 500 manatdan almadım, 150 manatdan mənə kompensasiya düşdü. Bu nə deməkdir? Bizim səsimizə səs verin, bir qabül edin, biz də dərdimizi deyədən. Mən nəyə görə Binəqədidə mənim nəvələrimi məktəbə göndərə bilmirəm. Mənim yol pulum 3 manat, 5 manat yol pulu gəlir. 3 dənə nəvəm var. Mən onları göndərə bilmirəm burada. Ancaq burada mən Savitskidə yerli cəmaat, mən aşağı piyada düşürdüm, yuxarı çıxırdı. Bax, səbədə gedirdim hər yerə. Nəyə görə biz gedib harada almalıydıq? Bu nə deməkdir? Bizim səsimizə səs verin də, bizi də eşidin, biz də insanları, nəyə görə yaşlı adamlarıq gündə gəlib gedirik biz burada. Nə qədər olar, xaiş edirik, səsimizə səs verin, eşidin bizi. Nə qədər olar dayı? Cənab Prezident, bizim sizə böyük hörmətimiz var. Xaiş edirəm, mənim dərdimə deyil belə. Fakt, həyəcanlandıram ona görə. Mənə Maliyyə Nazirliyindən mənim evmə, Hökumət 57 min kompensasiya ayırmışdı. Amma söküntü komissiyasında Cavanşir Yusifov məni məcbur elədi, 15 minə qol çəkdirdi. O, mənim ata-baba mülkümdür, mənim babam dikdir bu mülkü. 2017-ci ildən ata mülkü, mən burada doğulub boya başa çatmışam, burada bölmüşəm. Mənim evimi haqsızlıq eləyib aldılar əlimdən. Ağzını açıb, səsim gedir. Gedirsəz,
Cənab Prezident, çox xahiş edirəm sizdən. Mənə 2016-cı ildə çox böyük haqsızlıq eləyib, mənim ev müəllimimdən alıb sökdülər. Mənə hökumətdən, Maliyyə Nazirliyindən 57 min kompensasiya bildiriş gəldi. Kompensasiya ayırmışdı hökumət. Amma söküntü komissiyasında o Cavanşir Yusifov məni məcbur elədi, 15 minə qol çəkdirdi. İnanın Allaha, mənim ata baba mülkümdür, mənim babam tikdirib bu mülkü. Mən burada doğulub boya başa çatmışam. Cənab Prezident, xahiş edirəm mənə, mənim vəziyyətimi nəzərə alıb, mənim səsimə haqq verəsiniz, səs verəsiniz. Mən indi qalmışam küçədə 15 minlə, heç bir yer ala bilmədim. Qalmışam küçədə 2 dənə uşaqla. Çox xahiş edirəm, Cənab Prezident, məni nəzərə alasınız. Xahiş edirəm, çox sağ olun. Mən 81-ci ildə Çavetskidə yaşayıram. Mənim evimin kvadratını düz ölçmədilər. Pıllarıma girdilər. Mənim 3 dənə, 2 dənə evlənməli oğlum var. Birinin 35 yaşı var, birinin 33 yaşı var. Şəraitim yoxdur. Kentir yerdən çıxıb getmişəm, çölü biyabanlıqda kvadrant yaşayıram. O pula mən ala bilmirəm. Hörmətli prezident, bizi nəzərə alasan. Göydə Allah, yerdə... Sizsiz. Mənim 20 kvadrat evimi kəsdilər. 20 kvadrat evimə 18.760 manat pul verdilər. Hal-hazırda iki oğlum əskərdir. Biri Hadrutda sulucid eləyir, biri də Cəbrayılda. Müddətdən artıq əskərliklərini çəkirlər. Amma mənim qalmağa yerim yoxdur. Uşaqlarım gələcək, mənim yaşamağa yerim yoxdur. Budur əskər analarına qoyulan qiymət, hörmət. Xahiş edirəm bizi bu küçələrə salmaq yox, bizə şərait versinlər. Verilən pulumuzu kəsdilər, yedilər. Biz heç kimin cibinə girmirik ki. Onlar kasıbın cibinə girirlər. Bizi nəzərə alsınlar. Cəmaat bayram keçirdir, əziz bayram gəlir. Biz qalmışıq küçələrdə qoyun sürüsü kimi. Bunu nəzərə alsınlar, çox xahiş edirik. Biz qoyun döyürük, bizi qoyun vəziyyətinə salırlar. Prezident deyir erməninin başına dəmir yumruq vurmalıdır. Bu məmurların başına Thank you.
Bakın içine görsen. Hanım gelin de biz Qəbulda hal-hazırda bizi qəbul eləmirlər. Qəbulda demək ola bilmədik, onların bir nümayəndəsi düşdü. Heç adını da bilmədik kim idi. Biz sənədləri verdik, götürdü ərizələrimizi, müraciət elədik ərizələrinə, ərizələri götürdülər, getdilər. Hal-hazırda pandemiyanı bəhanə eləyib vətəndaşı nə qəbul eləmirlər, nə bir şey eləmirlər. Prezident aparatına gedirsən, prezident aparatında vətəndaşı qəbul eləmirlər ki, pandemiyadır. Nazirlər kabinetində də həmçinin, yəni ki, mənim başım çıxmır. Ölkə elə bir xaos şəraitindədir. Bu qədər insanın problemləri olduğu halda, bu qədər kütlənin problemləri olduğu halda. Yəni nə prezident aparatı işləmir, nə nazirlər kabineti işləmir, hamı pandemiyanı bəhanə edir. Ancaq sadəcə ərizələrimizi qəbul edirlər, ərizələrə də heç cavab verilmir. Onu bildirmək istəyirəm ki, Sovet köçən vaxtı çox böyük haqsızlıq olub. Çox yerləri yaxşı düzgün saymadılar. Öz istədiyi kimi bizim pullarımızı yaxşı-yaxşı yedilər. İndi xahiş edirik bu prezidentimizə əl tutub, əlimizi uzadıb tuturuq. Yuxarıda Allah qabağımızda prezidenti xahiş edirik. Bax, bizim pullarımızı qaytarsınlar. O məmurlar ki, yaxşıca özləri üçün sayı hesabsız olan villalarını satsınlar birini. Bu bizim üçün hələ bəsdir. Hamısının pulunu heç olmasa demirik 50%-ni. Heç olmasa nə, hansısa faizini bizə versinlər. Biz də pis gün deyil. Pandemiya vaxtında hamısı çətinlik çəkir. Sizdən çox xahiş edirəm. Artıq dərəcələr. Çatdırın, bax, bax, prezident, bütün əhali hamısı pis vəziyyətdə yaşayır. Nəyə görə mən öz sahəmdən azalmalıydım? Mən qanunla düşən sahədən. İstədiyi kimi saydılar. Pres krant da yox. Özləri nə cür nə lazım idi, ciblərini doldurdular vaxtı ilə. İndi də yiyirlər, içirlər, üstündən də su içirlər. Bəs durun, sizdən xahiş edirik bizi ancaq yola salın ki, yaxşı-yaxşı pullarımız heç olmasa bir neçə faizini qaytarsınlar. Cəmaat pis gündə yaşayır. Bir dənə xoş gəldim bura. Mənim səsim gedəcək, xanım. Mən Zarbəliyeva Nazilə. Biz burada Nazirlər Kabinetində toplaşmışıq. Bizim istəyimiz nədir? Biz niyə görə yığılmışıq, niyə görə toplaşmışıq? Biz toplaşmışıq ki, bizim hüquqlarımız pozulub. Что именно? Kvadraturadan pulumuz kəsilib. Torpaq pulumuzdan verməyiblər. Min dənə bəhanə deyirlər. Özlərinə sərf eləyən adam sözlər deyirlər. Bu propiskada, bu sovetski adamın, bu vətəndaşı propiskada olan vətəndaşa 10% verməyiblər. 20% moralni uşerb verməyiblər. Çox şeylər var, katoru mı işin iznayım. Cənab prezident, biz bax, sizə arxayınıq. Bax, biz bu söhbət, bax, bir dənə xanım, çəkin bu cəmatı. Biz baxın, bax, nə qədər millət gəlib bura, bura. Hamı, bax, demək olar ki, pıstradavşı, my vaşıyı, biz sizin xalqımızıq, my vas dəstəliyirik, biz sizin arxavızca gedirik. Amma mən baxıram bu məmurlar, bilmirəm siz kimlərə vəzifə verirsiniz. Siz bir-iki nəfəri, bir yax, bir qabıl edin, biz sizə dərdinizi deyək. Biz deyək ki, sizin düşmənləriniz kimdir? Sizin bu xalqınızı əziyyət verənlər, sizi protif eləyənlər kimdir? Hamısını biz deyək də. Siz mən bilmirsiniz ki, sizin bu xalqınızı nə günə qoyublar, sizin bu kreslada verən, 10 min, 20 min, 50 min maaş verən adamlara bunlar nə günü qoyublar? Bir gün, bir günkü gün üçün biz gəlmişik haqqımızı istəməyə, biz cavabı istəməyə Əli Əsədovdan, bizə bir dənə bir hansı administrasiyadan şeydən o dokument yığan adamlardan gəlib bizi başımıza aladır ki, yenidən dirsin dokumentlər, yenidən biz 2 ildə bu dokumentləri biz veririk. 2 ildə niyəcəli bizi görmürlər, biz qarışqırıq verəm, bizi saymırlar. Buradan keçən dəfə Qurban müəllim bizi qəbul elədi, bir xanımı qəbul elədi.
Gönderdiler bizi Maliye Naziri. Maliye Naziri uca orada polisler əməli başladı. Akrujeniye salmışdılar ki, ay aman, Sovetki ermeni gəlib. Ablam, ermeniler özümüzsüz. Ermenileri qan içən özümüzsüz. Cəmaatı xoşbəxtliyi verin bizə. Bax, o boyda bax tükürsüz. Bəs bu Azərbaycanda, neujəli Azərbaycan torpağında bir dana yoxdur ki, bir dana bizim üçün bina versin bizə, bina tiksin. Allah ki, iki dana bina olsa bir də hamını yerləşdirər. Bizim Azərbaycan torpağımızdır da, biz, pamayma, biz buna layiqik də, biz də binada yaşayaq da hiç olmasa. Sağ olun. Ara məsafələr qoyuruq bu vəziyyətdə. Ara məsafəni qoyuruq. 2 nəfər getsin də yuxarı. Məlumat düşdü də ki. Düşmədi. Məktub apardı. Dünən də sizi. Sənin qurbanın nə qədər məktub verə görə. Nə qədər bir nəfər nümayəndə qalxdı yuxarı, ziyarə yönləndilər. Heç apardı ora. Maliyyə nazir gətirdi gətirdi. Maliyyə nazir camaşır qaçdı getdi. Can verdi bizə. Fasiyədən durmayın orada. Fasiyə. Geçsin de bizden iki tane numaranı geçsin yukarıda. Danışın, danış, danışın da hanım. Danışın. Hanım, maskeyi doldur, faşı gire kabağa danışarsın. Gire kabağa. Faşı gire kabağa. Erkeğe, bak sen zamanda ne zirafta verirler. Öyle mi diye, kurban sen ne zamanda ne zirafta verirler. Bizi yok, Erşat varım ben, Cavaşır çağısı verdim. Bizim bu zamanı ne vermiştim kaldırırsa. Hanım, kesin zahmet olmaz. Bir yıldır biz bunu öldürdük. Faşı gire, ara masrafalar koyduk, maskeyi kaldırırız. Bir ildi biz gelirim. Ben nazire kabesine bakacağım. Danışın. Anla danışın. Anla danışın. Kesin kabağa da kesin kabağa. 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 Bir ildi Erşat Manlı'mla. Siz durursan mı durur? Siz durursan mı? Gel Erşat Manlı günahı yok. Bizi kim elip eder? Aziz elip bize. Erşat Manlı günahı yok. Aziz elip çok güzel. Erşat Manlı'nın bakmıyor. 18. yılda. Hadi bizim evde bakmıyor. Aziz Manlı yaxşı. Erşat Manlı'nın kabulunda olduğu için sizi razı salatı. Ya Erşat Manlı'nda günahı yoktu. Aziz'den İbrahim'in günahı var. Zamanı böyle küsürlere salın. Ne olursa. Ne olursa bunların zamanında. Ne olursa. Ağlama. Ana evlat doğur, sabahlar davadır, oğlanlarımız kalsın. Bağlı oğlanlarımızı gönderirir. İndi hamı kadınlar öldü. Ne olur? Bizi ne küsürlere salırlar? Bizi küsürlere azınlarım ne salır? Demirin azın villası var, İbrahim'in villası olsun, sağlığına kısmar. 5 lira olsun. Bize de bize villanın villasının yarısını versin. Şöyle bana onun verdiği pula. Ben buna, prezidentim hakkım benim de onunla. Abdullah Şahin'de, Abdullah Şahin'de dünyada. Ben o kıymete o kıyım alabilirim. Gelsin, bir sürü hanım binada. Ben 40 kıvadası var, 40 kıvadası nasıl olursa nasıl otak. 40 kıvadası da şahım çınasın. Niye? Ne bizi bu kadınlara süsüye salırlar? Bir şey böyle eriyorlar ki biz buna kıvadası. Prezidentim, demeli çıksa prezidentin tersine gidiyor.
əleyhinə gedir, cəmatı yığır ki, prezidentinə gedir gülür. Niyə? Xahiş edirəm, xahiş edirəm sizdən. Xahiş edirəm, xahiş edirəm. Gəlsin, mənə verən pula. Xahiş edirəm, durmayın orada, xahiş edirəm sizdən. Xahiş edirəm, qaçsız gedir aşağı, xahiş edirəm. Tamam, durmayın da burada, xahiş edirəm sizdən. Xarabada yaşayırıq. Gör, gedib hansı xarab, üç dənə maşın değişirik biz bura gəlmək üçün. Biz burada yaşayanda ha, maşın demişəm, hara deyəcə aparacaq. Evlərimiz balada doldu. Bak sebede üşüdü, her yeri piyada götürdü. Şimdi hamımız paylaşmış hansı cehennemlerde kesin. Adam kabul eylesin de, bir tane adam kabul eylesin. Ben sana vermedim. Açan kabul edildiler bizi. Bak kesin böyle kabul edildi bazı. Yok bak bugün emin ol, bir tane adam kabul eylesin. Siz nesin, Erzövüs'te aldın da bayağı düştü akıyor. Ama ben iniyorum ona her zaman aldı. Ama bir şey olmuş, hadi çalalım. Gedinler aşağı bir maç aldı. Biz kesin olamazsın. Kabul diye harcayalım. Her sefer maliyeye gönderdi. Bir tane çoğusu Erzan'ın içeri getirdi. Kavuz verdi. Kavuz verdi. Kavuz verdi. Kavuz verdi. Cemaatı niye incidirsiniz? Ara mesafeyi saklayın, koruyun. Maskaları kaldırın orada. Ara mesafeyi kaldırın. Kavuz verdi. Kavuz verdi. Bakın bu vaziyetimiz böyledir bizim. Biz bak böyle bir vaziyette. Geçin hakkımızı talep edelim. Allah saklasın bunları bizi boğuluyorlar. Allah eləməsin, hay Allah. Yani başımı çıxmır ki, kime müraciət edək, kime dərdimizi deyək. Bu pandemiya qutarmır Azərbaycanda. Bütün ölkələrdə qutarıb. Burada qutarmır pandemiya. Bir rəhbəri bizi qəbul eləsin də. Xanım, gələk, qurbom sən gəl. Yavaş yavaş. Gəl, gəl, gəl. Xanım, gəlin, gəlin, durmayın orada. Xahiş edirəm sizdən. Ara məsafəni qoruyun orada. Sağ olun, orada ara məsafəni atın orada. Bu nədir burada? Bir belə çağırış edin. Onda bir yer düşdüyüz. Heç indi də bilmirəm çoban qəynimdir. Qoşun bir yer. Niyə? Mən haqqımı istəyirəm. Mən haqqımı istəyirəm. Kimə? Patxanım kimdir? Patxanım mənim atamı edir. Allah rəhmət eləsin Röşən dağını. Röşən dağını. Yapışır da heyti de. Bak buna. Yok. Maşaklı. Bu maksim meşaklı oturmağa gelmişim. Bir kez kere gelmişim. Acab şey diye. Cidde gidelim bu ona. Bitiririz koyun biriz. Koçuksunlar gitsinler daha boyda kristallarda oturup ay. Buradakiler kimin fark edilir? Sizin aile işçiler kim için oturup boyunun başına gelebilir beli. Kesin. Ne diyorsun? Pulumuzu deyip. Pulumuzu versinler de. Haqqımızı istəyirik. Niyə? Haqqımızı istəmək ixtiyarımız yoxdur bizim. Siz onu alacaq. Prezidentimiz də bilir nə var, nə yox. Prezidentin məmurlarından biri gəlsin, bizə cavab versin. Bizim pulumuzu niyə yiyirlər? Zəhmət çəksinlər, pulumuzu versinlər. Biz nəyik? Sovet sakini Bakı əhlidir. Biz Bakı əhlini Libiyə belə çölün üzrə saldılar. Aslanlı ən çoxu da yaşlılardır, xəstə-xəstə. Yataqdan durub gəliblər. Bizim cəmatı pulunu qaytarsınlar. Biz halal pulu istəyirik. Biz halal pulu istəyirik. Cənab prezident, bizi kömək eləsin. Bizim pulumuzu yeyib, bizim pulumuzu versin. Vətəndaşlar, nə olar, kömək eləyin də siz bizi kömək eləyin. Allahdan qorxmurlar, erməni sifət məmurlar. Zəhmət çəksin, pulumuzu versinlər. Keçin, xanım. Belə şey olar. Keçin, xanım. Nə vaxtacaq biz xalqın pulunu yiyəcəklər? Nə vaxtacaq biz kasıqsımın pullarını yiyəcəklər? Nə vaxtacaq belə olmalıdır? Keçin, xanım. Zahmet olmasın, keçin. Bir də bunu gözünüz keçirməz salan. Zahmet olmasın. Ana məsələlərin gözün. Zahmet olmasın. Şəkili şardadır bizdən. Keçin. Keçin, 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 xanım, keçin. Zahmet olmasın, boşaldın. Keçin. Xahiş edirəm, keçin aşağı. Keçin aşağı, xahiş edirəm. Samirə, elə gəl sən. Bu çox
Niye kovullar? Bu ne demekti? Bak bak. Bizi hep polis bize yardım eləmir. Bizi bilmirəm bu cəmaatı. Bilmirəm qoyun yerinə qoyublar. Bu nazirlər kabineti, maliyyə naziri, bu icra hakimiyyəti. Oradan bura qovurlar, buradan yaxşı başa düşdüyü bir icra hakimiyyəti bu Nazirlər Kabinetin qərarını gözləyir. Maliyyə Naziri Nazirlər Kabinetin qərarını gözləyir. Neujəli bu boyda binada bir prezidenti sevən, bir necə deyim, prezidentə bir qulluq eləyən, bir halallıq namayiş yiyən adamlar yoxdur ki, bir çıxsın, normalni bizi qəbul eləsinlər, desinlər ki, bir qaldırsınlar bizim söhbətimizi. Milli Məclis bu söhbəti bilir. Nazirlər Kabineti bu söhbət bilir. Maliyyə Naziri bilir. İcra hakimiyyəti bilir. Bu nə məsələdir? Dün də. Hər yerə də yaxın. Dün də, dün də çıxaq gedək də onda qovursunuz bizi burdan. Onda da vətəndən qovun da. Niyə niyə də imtina eləyək vətənimizdə? Niyə? Niyə prezidentimizə biz siz düşmən eləyirsiniz? Nə haqqımız var prezidentlə? Siz hələ burada hamımız oturmuşsunuz, onun ayağını qazırsınız bizim əlimizlə. Bu Sovetskin adamları ilə siz deyirsiniz, protiv eləyirsiniz ona. Xeyr, belə bir söhbət olmayacaq. Bizim işimizi elə prezident də düzəldəcək. Biz prezidentimizə arxayın ol. Hansı davalar ki, bizim xalqı pulunu yiyib zəhmət çəksin, burnundan gəlsin. Bizim prezidentim deyib, zəhmət üçün yola salın. Belə şey olar, əcəb şey olsun. Eləyib də Sovet Giniş Kop yerində qoyublar, bura gelin, bura gelin. Demirəm, ben buradan deyirəm. Bağcılıram, adamlar niyə? Hərə qabağa gedin, duvara çıxar. Yağmurlar bir göz gəlib ki, bu Sovetski ahalini təmizləyir, yiyək. Polislər kimə işləyir? Kim bu avada səni çavaşır verir? Yol ged olsun. Maliyyə, çavaşır. Elə bir toğ yatır çavaşır. Azərbaycanlılar burada. İndi də Qarabağda keçirlər. Belə çəkin bunları görsən. Atalar şey kişidir, çıxsın qabağımsa da. Burada da siz hani polisler yapıyorsunuz. Bir de halkı koruyun da. Bir de halkı da siz kimi koruyoruz? Biz çözümü koymaya koymuşsun. Görsün biz sizi sizden. Sizin evde bir yerdeydi. Yani sizin evde bir yerde hamuz geleceğiz. Narahat olma, söz bizi diye çıkacağız. Biz demişiz zaten. Yok demem, şu yere değiliz. Söz bize olsa cevap veren yoktu. Bir şey de. Hele bize cevap veren yoktu valla. Hakkımızı talep edeyim. Hakkımızı Giri tarihe çaldır cemaati. Kasım çocuğun pullarını yediler. Maliye, maliye iyi pullarımızı. Kvadratımızı maliye, tüm pullarımızı mənimsiyib oturup. Aparatur rehberiyle beraber. Gel. Sağır oradan asıklaştık yasına. Biz halk adamı değiliz. Biz Azerbaycan milleti değiliz. Bizi elə çıxardıblar ki, necə Xocalıdan çıxardıblar ermənləri. Ayaqların qaçmışıq. Bizə bir dənə it payı veriblər ki, əşi gedin bir dənə qırağda, mazut olan yerdə ev sizə o da lazımdır. Xeyr, Azerbaycan Bakı cəmaatı Azerbaycan xalqı ona layiq deyil. Sizə neujəli bu boyda cənab prezident 2 dənə 3 dənə bina yoxdur ki bizə yerləşdirəsiniz? Niye yok öyle? O boyda internet sürüyor. Arkadaş burada şimdi diyorsun. Kesin. Ortada çalsın şu bir olağan. Kes. Hareket ediyor. Kesin. Kesin. Ortadan boşaldın. Kaç ediyor. Burada ortada yol çalsın. Kaç ediyor. Kardeş kesin. Biraz kabağa. Biraz kabağa. Aslanı falan bize. Biraz kabağa. Parkta suyu ama kırmaçma yeri değil aslında. Aslanı falan. Aslanı falan.
Ama mənim normaldir. Ya sen çıkmasın ya şu normal konuşsun. Ona göre de bunlar geldiler. Ve tamam ben atmadı. Gelmişik. Koyun kimi qatırsız qabağınıza üzr istəyirəm. Şüşə düşmürəm. Gəlib orada qoymuşuz, burada dayanmışıq biz. Bu nə deməkdir? Heç kim tərpənməsin yerindən. Hara gedirik? Elə belə qovdurlar bizi. Polislər tökülüb qovdurur. Biz də haqqımızı tələb edə bilmirik. Gedir aşağı düşün, marşruta məcbur mindirirlər. Gedir. Avtobus gəlir. Avtobus gəlir. Düşünmür. Mən gedirəm marşruta. Yaxşı avtobus gətirir. Avtobusu gətirirlər. Bizi üstünə cavab versin də bizə də. Bizə bu millət niyə yığışıb bura? Niyə yığışıblar? Nə səbəb yığışıblar? Bu boyda YouTube-larda bizi nə əziyyətdən çıxartıb atıblar bayra. Bu millət cəmaət əziyyətdən çıxıb bayra. Tələb eləyəndə də bu günü qoyurlar bizi. Belə şey olmaz axı. Açamazsan belə olar. 2014-cü ildə bizi köçürdü bura. 2014-cü ildə indiyə qədər 7 il keçib. 7 ildir bizi ağladırlar. Deyirlər, gecən bir aydan sonra gəlin, gecən 3 aydan sonra gəlin. Bizi köçürdəndə ancaq evlərin içini ölçüblər. Başa köçürdə ancaq evlərin içini. Əslində, gör nə qədər həyatyanı sahələrimiz gedib. Bunu əslində damdan damda ölçürdülər. Köhnə məhlələrdir. Bunlar hamısı, inanın ki, 1 metr yarımdan taşlı hasarlardır da, divarlardır. O divarlar nəzərə alınmıyor. Əslində, damdan damda ölçürdülər ki, orada yox, hər bir həyətdə ən azı hər bir adam bir 10-15 kvadrat metr yer itirib. Bunun pulu kimə keçir? Həyatyanı sahələrimizin pulu kimə keçir? Bunu kim cavab verəcək? 18-19 ayı... Cavanşirə, Allah. 18-19 ayı pul veriblər, başa düşdüm. Bizə niyə vermirlər? Bizim də pulumuzu verməlidirlər də. Biz onlardan da pis vəziyyətdə yaşayırıq. Onlar yenə bir kişi ilə köçürülürlər. Biz ancaq fikir verir ki, 7 ildir köçürülmüşük. Sonra mağa kvarşirans qalır. Məsələn ki, bilədiyim ona ki, bana fikir verin bir dəqiqə. Deyir ki, məsələn, kvadrat metr. Bəs niyə ailələrin nəzərə alınmalı? 11 baş ailəyim mən, 11 baş ailə. 2 oğlum var, hər ikisi də evlidir. 4 dənə nəvəm var. Mən bu 27 min mənə pul verə biləcəm. Mən bu 27 mindən 3 dənə ailənin harada yer verə bilərəm?
Bize bu memurlar gelsin de bize cevap versinler. Cevap vermelidirler bize ki bizim pulları kim oğruyub? Yok oğruyub. Hasan Qeytərzəyev bizim pulları. Öyle qovluyurlar bizi. Bak çek bakın. Qovluyurlar. Yani bak qovluyur. Nöş qovluyursun? Haqqımızı tələb edirik de. Qarabağda bizim uşaqlar öləndəs demiriz. Nöş deyib ölürsünüz. Onlar da haqqlarını tələb edirik. Biz haqqımızı tələb edirik. Verin bizim pulumuzu çıxaq edirik de. Xoşunuz gəlir. Onda baxın. Ya da döyün bizi dubinke ilə yolluyun gedək. Sağ olun bak. Sağ olun, buyur. Çökündə hamısı bizim vəziyyətdədir. Buraya yığılanlar heç bir xoşbaxt gündən yığılmıyor. Hamısı bedbaxt gündədirlər bunlar. Gəl bir yana məndə danışın. Gəmirə, gəmirə. Saxla bir dər. Mən... Oğlum, ha, qoy bura. Mən... Sultanova hökmə əziz qızı 1941-ci ildə anadan olmuşam. 17-ci ildə bizim evlərimiz plana getdi. 15 kvadrat evim var idi. Ondan mənə heç nə vermədilər. Cəmisi mənə 35 min pul verdilər. Mən də o pulu aldım. 2 dənə oğlum xəstə idi. Biri hepatit C idi, biri də ki asma idi. 2 dənə oğlumu itirdim. Biri 20 il bundan qabaq şəhid oldu. 20 il bundan qabaq birinci şeydə şəhid oldu. İkincidə də bu da 1 il bundan qabaq ilini verdim. Hə? Mən də pensiyan kriçkamı apardım, qoydum onun mənim yanında, getdim uşağıma nəysanını verdim. Getdim hər cür üçün ona elədim. Onu qalmışam, özüm qalmışam küçələrdə. Bir dənə bir yerdə qeydiyyatda adım yox. Bir yanda da bir evim yox. Mən xahiş eləyirəm cənab prezidentdən, xahiş eləyirəm Mehriban xanımdan. Bizəm, hamımıza, bütün millətimizə yazıqları gəlsin, bizə köməklik eləsinlər. Xahiş edirəm, artıq dərəcədə. Xahiş edirəm. Xahiş edirəm bizim cənab İlham Əliyevdən. Mən 44 gün yatmadım. Bizim o cavanlarımız şəhid olanda yatmadım. Ağladım səhərdən axşama can. 5 neçə milyonlarla onlara mən salavat göndərdim, halal xoşları. Onlara mən yazısını oxudum, halal xoşları. İndi qalmışam mən küçələrdə, qalmışam onun bunun qapısında. Mən prezidentimdən xahiş edirəm 055 mənim nömrəmi versinlər. Hə, xahiş edirəm sizdən açıq dərəcədə. Deməyin nömrəni. Hə, xahiş edirəm prezidentimizdən. Allah ona can sağlığı versin. Onun o yumruğu var, yumruğu. Onun yumruğu belə dəmirdən olsun, poladdan olsun. Heç kəs ona dəyməsin, dolaşmasın. Allah ona can sağlıq versin. Balalarına, nəvələrinə, yoldaşı Mehriban xanıma. Öpürəm onu, bağırma bax. Arzum var, arzum var idi. Mən niyyət elədim ki, niyyət elədim. O bizim torpaqlar alınsın. Mən gedim prezident aparatında, bizim prezidenti qucaqlayım, əllərindən öpüm. Bax, mənə arzu elədim. Köməyi yoxdur, heç eləmirlər. Kömək eləmirlər. Bizə lazımdır bu üçün. Bələdçi, xəstə adamlar, yaşlı adamlar. Nə olsun çalanlar? Sesimizi ancaq prezidentə demək istəyirik ki, cənab prezident, bu qədər insanın dərdinə dərman ol. Yiblər, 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 dağılırlar, partlayırlar, ölürlər. Əşrim də. Cənab prezident, biz eşitmişik ki, sizin oğlunuz nişanlıdır. Təbrik eləyirik bütün sovetski əhali.
Sizi təbrik edirik. Bilirik ki, ata kimi siz sevinirsiniz. Siz də bizi sevindirəsiniz. Biz də anayıq, atayıq, nənəyik. Biz də sizin xalqımızıq. Siz də bizi bir övlad kimi bizi sevindirəsiniz. Necə özümüz, öz balalarımız üçün sevinirsiniz. Bu bayramda evlatlarımızı da öz üstümüzə qaldırmaq da bu böyük bir şeydir. Belə olmaz. Mənim iki oğlum hal-hazırda əsgərdir. Biri Hadrutdadır, bir Cəbrayıldadır. Müddətdən artıq da saxlayıblar. Evlatlarımızı da bıraxmırlar. Amma bizim evlatlarımız kimi polislərimizi də bizim üstümüzə qaldırırlar. Belə olmur. Əskər analarına qoyulan hörmət bu olmamalıdır. Bayram günü bizi salıblar küçələrə. Bizə lazımdır gələk polislərlə üz-üzə duraq. Ayıp ki, ayıp. Prezident buna səs verir. Aşağı gəlin, aşağı gəlin. Elə dövrət başlarını, aşağı düşün. Aşağı yürümür, aşağı. Aşağı atın. Öz səmurlarımızın başına dəmir yumruğu vurulmalıdır. Öz ermənilərimiz öz içimizdədir. Milləti yaman görür. Çıxmamış biz evlərimizin İlham, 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 ilham. Prezidentimize karşı bizi kaldırabilmeyecekler. Onu görmeyecekler. Ümidimiz sizedir. Ümidimiz sizedir. Niye boşaldık? Kes, kes. Bilmem, kes. Yavaş yavaş. Boşaldın, boşaldın, zahmet olmasın. Hanım, kesin zahmet olmasın. Aramasa falan gözleyin. Karantin kaydından pozursunuz. Kesin olun hanım. Sağ olsun prezidentimiz. Allah kesin, zahmet olmasın. Canımız sağ olasın. Ümidimiz onadır. Ümidimiz kesin, zahmet olmasın, boşaldın. Boşaldın yolu. Resmi şekilde müracaat edin. Cevaplandırsınlar. Kesin, zahmet olmasın, boşaldın. Hanım, siz de boşaldın yolu. Boşaldın zahmet olmasın. Yol verin, yol verin hanıma, hanıma yol verin, hanıma yol verin, hanıma yol verin, kenara çıkın hanımın. Bu kesin, kesin. Kesin, kesin. Alıverin, alıverin. Kesin, zahmet olmasın, madeni şaşırın, kesin. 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 Vaktinde kalkıyız ha. Yine kalkmışsın. İlham, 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 ilham. Sen baş aldın. Salam. İkincisi biz hamımız yığışmışıq, haqqımızı tələb edirik. 16-cı ildə bizi məcburi çıxartdılar. Biz dedilər çıxın, çıxdıq. Pulumuzu kəsdilər. İndi neçə dəfə hara gedirik pulumuzu almağa vermirlər. Bunu bir axır olmalıdır. Hamımız biz bu hökumətin adamlarıyıq.
Biz de iş adamıyıq, işimizi gücümüzü atıp gəlirik. Bizim nə vaxt sözümüzə baxacaq, nə vaxt bizi qəbul edəcəklər, nə vaxt haqqımızı ödəyəcəklər. Bizim də evdə övladlarımız var, yarı tikili evdə qalmışıq, çoxları kinələrdə də hələ də. Ayıb da, axı, müsəlmanıq. Niyəçin biz boykot edəyik? Axı, biz də bu vətənin, millətin adamlarıyıq da. Bizim də bir sözümüzə baxsınlar da. Görün, nə qədər cəmaat evindən, eşiyindən, işindən, gücündən olub buradadır. Çox xahiş edirik prezidentimizdən, bizi qəbul edəsin, bizim səsimizə səs versin. Biz özgə pul istəmirik, öz haqqımızı istəyirik. Çox xahiş edirik. Çox sağ olun. Kesin kabağa. Biz polisiye halkın temelçisiyiz, gelin. Gelin, gelin. Советский cemaatın hamısını hazırlar, biz yine koydular. Da. Уже никому не верю, сколько можно. Əziyyət çəkirik gənə həmişəki kimi. Gəlirik, gedirik. Bu polislər də bizim vətənimizin balalarıdırlar. Bizim keşiyimizdə dayanıblar. Bizim onlar da öz işlərini görürlər. Amma biz həqiqətən yorulmuşuq. Bir yuxarıda oturanlar, bir Ramiz Mehdivin o 5-ci kolonnasıdır, kimdir, nəzi bildilər. Bu yediyiləri hökumətdən pulu bəs durun, çıxardın cəmaatın pulunu verin də. Bəs durun də üzümüzü qara elədiniz də. Bu milləti nə günə qoydunuz siz, nə günə qoydunuz siz? Həm prezidentin elə bir başını yerə soxurlar, həm millətin başınızı yerə soxurlar. Birləşək bir rezident, bir kömək eləyək prezidentə. Gəlin yuxaq bir xalq olaraq bu şərəfsizləri başımızdan eləyək öndə. Nə qədər olar bu cəmaat zülüm vermək? Nə qədər olar bu cəmaatı əzmək, tapdalamaq? Hərəsi bir yerdə oturub. O Ramiz Mehdiyev niyə oturub orada Elmlər Akademiyasında? Çünki yəqin ki, Rusun adamıdır, Putinin adamıdır. Az qalıb olara. Bu qədər cəmaat hamısı öz prezidentin arxasında diyanıb, hə? Prezident də bizə düşün, nəyəyək? Biz ona kömək eləyək. Amma bizim pullarımızı alıb haqqımızı versinlər bu cəmaata. Ramiz kimi adamlar ermənidir, biri filan kəsdir, əmsi oğlu filan yerdə oturub, bibisi oğlu filan yerdə oturub, bəsdirin də. Ermənilərin əlində qalmışıq biz. Bizə avtobusu, bizə lazım deyil avtobus, ayaqla gəlmiş, ayaqla da gedirik. Avtobusunuzun. Elə şey olar. Anladınla cəmatı, ələ sağlar. Avtobus. Bizə lazım deyil. Bakordu, katali, katali, əpət privizli suda. Bizə lazım. Kaputumuz futbolni mячik. Elə bir futbolni mячik. İqrayıcı s nami. Katali, katali, pa gordu privizli. A naşı dina все равно никто не делает. Никто не смотрит. Никто не делает. В садике собираемся, тоже нельзя. Президентский аппарат подходим, нельзя. Идем в другое здание, нельзя. Никуда нельзя. А что мы будем делать? Мы что, не люди своего города, не граждане? Мы граждане своего города. Собираемся. Мы имеем право собраться везде, где мы хотим. Они нам не дают этого права. Biz haqqımızı tələb edirik, heç istəmirik. Oradan bura qovalıyırlar, oradan bura hələ şey olar. Avladılar günü gündən, onlar ora göndərir, onlar bura göndərir. Baxsın da İlham Əliyev baxsın bunlara. Hay xanım. Keçin, zəhmət olmasa. Zəhmət olmasa. Şərait yaradın, zaman keçsin. Olar. Yox, şərait yaradın, keçsin. Çox sağ ol, minnətdaram, çox sağ ol. Gəlin, gəlin. Keçin, zəhmət olmasa. Keçin, keçin, keçin. Keçin. Buyurun. Apet vəqanəyəz. Buyurun, buyurun, zəhmət olmasa. Mədəni şəkildə yola salın, zamanı başa salın, yola salın. İqamət verin. Getmirik. İstiranlı biz dayanmışıq. Burada içərə getməyəcəyik. Biri çıxsın, bizə bir dənə cavab versin, biz də çıxaq gedək. Bir nəfər çıxsın da, boyda millət oturur orada. Biri gəlsin, cavab versin bizə.
Haçan həkim biz gələk gedək bura. Haçan həkimi. Hələ şey olar bəyə. Cəmaatın öydə xəstəsi var, qocası var, buyurun, uşağı var. Buyurun, zəhmət olmasa. Hər gün alladılar bizi. Qopadılar, alladılar. Keçin, zəhmət olmasa, keçin. Keçin, zəhmət olmasa, yolu boşaldın orada, zəhmət olmasa. Перевезем группаны. Говорим, не говорим, все равно толку нету. Я все равно там. Şimdi buradan oraya geldik, oradan geldik. Ya kızlar, hiç bu neydi? Sen kadın olan, gel. Başına da, gel. Gel, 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 hanım siz ara verirsiniz indi. Saat neçədə? Günləri indi promo Buyur. Bir mikrofon lazım. Alıp geçebilmeyeceğiz. Çetin meseledir. Buyur. Allahınıza and olsun. Bütün bu ehli bilir ki bu evlerin kvadrat metrini düzgün ölçmüyorlar. Özde kupçini heykleri vapsi pulunu kesirler. Cemaat yazığının İnan Allah'a 64 kvadrat yarım evimizi 44 kvadrat yarım yarım. Bütün cemaatin öyle. Kanlığın damı ötmüyor. İçeriden içeri ötmüyor. 68 kvadrattır bende. Adam diyor ki kupçiden ne var? Bende 68 kvadrattır. Yazıblar ki 53 kvadratın pulunu verdi. 50 dəfə Səməd müəllimin yanında oldum. O birisində oldum. İcrada oldum. Heç biri bir şey eləmədi. Heç biri ha. Bəlkə 50 dəfə səllərdən gətirdilər. Narahatsız, narazısız. Onları qeyd elədim. Sadaladım. Sizin üçün də sadalayım. Demək kompensasiyaların az və heç verilmədi. Düzgün ölçülməməsi. İndi inflyasiyanı da əlavə elədim. Bir də ki, dəymiş ziyanın, maddi mənəvi ziyanın ödənilməsi barədə. Bu məsələlərlə əlavə, əlavə nəsə, indi qanunlu bir şeydir. Əlavə nəsə bir əlavəniz varsa onu da çatdırın. Oğul, patva söhbət, az bir dayan da,
evin için hiç düzemeli hesablayırlar ki parvalı yazı hala. Ha, onu da deyim, onu da deyim. Ha, köməkçi sahələrin də ölçülməməsi. Ölçünü beyəcə verməyim. Onu da yazmışam. Mən bir sizdən hesablanmalıydı. Onlar eyni şəraitdə idi. Onu da yazmışam. Şərəfli köməkçi ilə bir yerdə mən yazdım. Qardaşların başına dönüb gecələr. Onu mən yazmıram. Onu heç nə yazmıram. Nümayəndə gəldi, bir dakika. Nümayəndə gəldi. Lazım bura çəkiliş var. Nümayəndə gəldi. Bu şahsında bir Siz adları yazın da, kimdən şikayətçiyik? Hər ay soğundu, yazın. Səmətçi, Cavanşirdi, yazın da. Sıkın adların da yazın da, kimdən şikayətçiyik? Cavanşirdi, Səmətçi. Cavanşir, avarə, Cavanşir, bilməm gecə necə yatır. Cavanşir, haram olsun onun milləti. Milləti pis günəli Cavanşir. Sizə bir sual vermək ona. Buyur bacım. Kvadratı hökumət neçədən verir? Ha, onu mən bilmirəm. Onu mən bilmirəm. Onun mütəxəssisi. Bacım. Ha, onu müxtəlif illərdə, müxtəlif ərazilərdə bir də ki o əsas sahə var, köməkçi sahə var. O sahələrə görə müxtəlifdir. Onun mən mütəxəssisi deyiləm. O mütəxəssis. O abi burada ikinci şöbəsindədir. Bir də sizin rayonunuzdadır. Kasama rayonu. Ona gələ ölçürlər və onlar o qiymətdir. Mən ona görə bunu yığıb aparıram ki, hamı standartını verirlər. Yox, fərqli var. Həm də əgər orada səhv veriblərsə, bəs siz niyə gəlmirsiniz? Yəqin narazısınız ki, gəlmirsiniz. Bəli. O narazılığı əgər nöqsanlıdırsa, qulaq asın, nöqsanlıdırsa, onu baxacaqlar. Kimisə haqqını yiyiblərsə, bu başqa məsələ. Kimsə ona elə gəlir ki, məsələn, düz hesablanmayıb, ona da izah eləməlidirlər ki, ay balam, sənin haqqın budur, kvadrat metrin budur, ölçün budur. Sən niyə ürəyin sıxasan ki, məni aldatdılar? Bax, belə məsələlər var. Yəni, səhvi düzəldirlər, düzdürsə, düz veriblərsə, deyəcəklər ki, bu belədir. Düz vermirlər. Yazdılar 53 kvadrat. Orada müxtəlif işlər var. Siz özünüz də bilirsiniz ki, bax, bircə dəqiqə mən deyim də. Müəllim, başqa şeylər də var da. Cəmaət tərəfdən də bəzi orada işlər var. O hamısı araşdırılır. O yazı yerdə qalanlar olar. Əlbəttə, ona görə o yəni ki, heç orada bəzi məsələlər var. Bəzi məsələlər var. Çox üzr istəyirəm. Bu qədər adam var. Onların o yəni ikində hər birimizin ürəyində bir dam. Elə bura başqa harda danışa bilərəm? Onlar da məhdi. Elə 1000 nəfər var burada. Hara çəkəcəm mən bunu? Nə sözüm qalır? Sözlərim qalır. Bismillahdir bacı. Elə şey olmaz. Hər bir adamın işi individualdır. Ona görə o demək olmur ki, sizdə belədir, onda belədir. Görüşürsünüz. O gedib onları ölçəndə, biçəndə başqa şeylər. Elə deyil. Məndə 68 kubçadır. Bax, kubçada 68 kvadratdır. Haradasa aprel ayının əvvəlinə. Siz olan Noruzdan o tərəfə niyə soxdunuz? Bacı, bu mənim işim də öyle. Bu şimdi gözlüyüm. Bu qaydası bu da. Bir dəfə pandemiya düşdü. Bir dəfə pandemiya gözlədi. Bizə bir maraqlı. Xidmətdə olsun. Hansı xidmətdə olmuşsa? Hansı vasitə demək sən?
Yok ona əskər olmuşsan, zabit olmuşsan. Şey olmuşsan. Şeydə olmuşam da. Bilmə olmuşsan. İdmançı kimi düzdür. Sən idmançı kimi öz işini görürdün, məşqi gəlirdin, yarışlara gedirdin, ordu klubu adına, düzdürmü? Sənə demirdilər ki, get artilleriyada zabit ol, düzdürmü? İndi mənim də öz işim var. Mən bura gəlmişəm ki, bu məsələləri qeyd edeyim, gedim rəhbəriyə məruz edeyim. Mən də başqa şeylər cavab verə bilmərəm. İndi ona görə mənə ayrı sual verməyin. Mən maraqlanan sualları yığdım, gedirəm deyim sizin sözünüzü. Mən bir də maraqlanan sualı verdim. Mən sizə sual verdim ki, məndə 68... Yox da, o mən cavan oğlanda misal gətirdim ki, hərəmin işi var. Vay be, hamı... Bu şeçkandır, hamı tutur üstünə. Yəni bu kompensasiya verilir. Onda yəni sizə o vaxtı rəy öyrəndilər cəmaat fikrini ki, bəs kompensasiya ilə cəmaata daha rahatdır. Qoy dedin mən qulaq astım da. Cəmaata daha rahatdır kompensasiya ilə. İndi hərə öz ailəsinin vəziyyətinə uyğun gedib hardansa ev seçir alır da. Bu məsələ o vaxtı belə həll olunur. SSR qaydasında tam ki ev burada sökülür, başqa yerdə ev verilir. Yox. Bunlar inflyasiya oldu. Biz nə ev alıydıq onda? Pul verirlər, özləri alır. 10 yaşlı. Necə? Pul vermirlər ona. Yəni 14-17-ci illər ərzində. Gəldilər, mexaniki evləri sökdülər, atdılar. Həmin pulu vermir mənə. Mənə həmin pulu vermir. Mən Özləriniz başına edirlər hər şeyi. Mən də evdə olmamışam, gəlib ölçüb gediblər. Sökəndə də bilməliyik ki, nə ölçüb. Yazmışam onları. Sən necə xəbər hansı? Sən yaxşı eləmişsən, sənə qurban olum. Acıb eləmişsən, haqqını tələb eləmişsən. Əlbəttə ki. Ama ki, kim ki səndən bu uyuyur? Sən dedin, bir pizzalarda da. Sən necə hamımızı elə çıxartdılar. Atdılar, bari gitmişəm. Hamımızı elə çıxartdılar. Düzgündür o. Əlbəttə ki, düzgündür. Evdən uşaqlarla gəlib evləri sökürdülər. Qonşu köşkü, qonşu divarını söktü, bizi attı bayram. Bu düzgün idi. Yoxdur da, indi çıxıb səsimizə səs verən də yoxdur. Yoxdur. Gəldi də, o kişi kim idi gəldi? Ay, şey, o şey, o şeydi, quyruqluyan da gəlib gəlir. Cəmaatı o nömrəni verin. 2014-də, aşağının özünü verir, mənə bir ses atsın başına, mən onun səviyyəsində özümə indirə bilmərəm. Yoxsuz, ağlını kanalı adamlar, neyin ki buradan çıxardın? Hamısını bir evə görürüz. Balonlarla, bir mağaz
Bir masa yığıldı, camatı da yazdı, yaşandı da kız. Akşamını olsun, yazın nömrelerini. Bak, buranı almasa, pasportun kopyasına kadar. Hamsını yığıldı, icraya bağlı. Sonra gitti, gittiler bir gün içeri. 2018-2019. Amin. Ayağın da canlı yayın. Oha da. Ama 18 bakalım var, 10 var, 10 var.